Salam, hər vaxtınız xeyir qızlar. Necəsiz? İnanırsız bu şəhidləri də eşidəndən nə yerdəyik, nə göydə? O fikirləşəndə o anaların, o gəlinlərin, bacıların fəryadını o hiss eləyəndə çox özümüzü inarsız onlar ağladıqca elə baxırıq, elə biz də ağlayırıq. Çox çətindir, çox çətin. Allah məkanlarını cənnət eləsin. Allah ailəslərinə səbir versin. Bu video daha öncə çəkilib. Qustu. Və bugün səhər, bugün səhər, bugünə qismət oldu. Belə. Saat 10-un yarısıdır. Çoxdan durmuşuq biz. 6-dan. Ətəklərinə yığmışıq. Bu qədər yığılıb. Yəqin ki, bunu da var əlinə pişirəcəyik. Həyətdən yığılan reyhan, pomidor, biberdi. Çaydan da qoymuşam. Qaynasın, biraz dedim, oturum, dincəmə alım. Sonra başlayacaq əncili pişirməyə. Bu il nəsə bizim tərəflərdə əncil az oldu. Ona görə biz də elə az pişirdik. Nəsə, bu il bizim tərəfdə olan hamı əncilin azlığına şikayət edir ki, bu il nəsə yaxşı əncil olmadı. Axşam yoldaşım gəlməyini gözləyirik, Sumqayta gedəcəyik, qırılan qızılların əncilin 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 burada yeməyimizi gözləyik, deyək, gedəyik. Özümə belə bir don aldım, yaxasında belə deyik. Ciblərin üstündə də ağ yazılar var, cibi də var. Bunu 55 manat aldıq Sumqayıt karvandan. Bir də belə özümə küpürlü vadalasqı kimi bir şeydi. Bunu da 17 manata aldıq, üstündə qiyməti də var. Belə pəncəklə falan giyinməyə. Bu qədər elə çox bir şey almadım. İnşallah çox çölə çıxmadığım üçün, yəni ara sıra bu donu da gündəliyə yaxşıdır. Yəni geyin çıx, yanları da belə açıqdır. Sportda ağ krossovka ilə geyinməyə. İkinci gündən hamıya salam bir daha. İnansız heç bu dediyim kimi köhnə vloglardır. Dedim elə editliyim, paylaşım. Həvəsim gəlmir ki, telefonu əlimə alım, nəsə çəkim. Və fikrim oradadır. Hər yeni məlumatı izlədikcə ürəyimiz parça-parça olur. Balığımız var idi, onu qızartdım. Elə bil, yoldaşımın dayısı yoldaşı qonaq gəlmişdilər. Onları həyətdə çıxa süpürəsə hazırladım. Bugün axşam saat 6-da gedəcəyik. Paltaryanı qurdum. Burada məlifə çıxılar var idi, oyusun. İndi qalxacam yuxarı mərtəbələrə. Samsa pəncərələr açıq olduğuna görə hamısını tosaranlayacağım, siləcəm. Pəncərələri də bağlayacağım. 6-ya qədər işimi qutarım. Gedəcək inşallah. Evə gələn kimi dedim pasteli dəyişim. Elə bağdan da cəzlərimdən pastelimi gətirmişdim. Pəncərələri bağlasaq da fertuşkanı açıq qoyuruq ki, ev hava alsın. Belədir, yaxşı çəkə bilməmişəm. Nəsə videonu belə alındı. Axşamdır, artıq saat 10-u işləyib. 10-u işləyib. İndi mən kuklanı sərgiyə salacağım. Yeri siləcəm, qalı sildim. O töküntüləri, stəkanları yazacağım, tavanı yazacağım, tör töküntünü yığışdıracağım. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın. Yığışdırdım, qabları da yudum, qurusun sabah yığaram, belə. Bu da atılacaq, zibi qabı
Yerleşmedi. Böyle.